Bakı Baş Gömrük İdarəsinin rəisi vəzifəsinə müvəqqəti təyinat olub. Dövlət Gömrük Komitəsindən Baku TV-yə verilən məlumata görə, bundan bağlı komitənin sədrinin birinci muavini, sədr vəzifəsini müvəqqəti icra edən Gömrük Xidməti General Leytinantı Şahin Bağırov yeni əmir imzalayıb. Əmrə əsasən, komitə sədrinin birinci muavini İsmail Hüseynov Bakı Baş Gömrük İdarəsinin rəisi vəzifəsini müvəqqəti icra edəcək. Qeyd edək ki, bir neçə gün əvvəl Bakı Baş Gömrük İdarəsinin rəisi Pərviz Kəngərli işdən çıxarılıb.